Ən son məlumata görə Azərbaycanda 1.795.049 nəfər peyvənd olunub. Peyvəndləməni daha da sürətli aparmaq üçün təbibə müraciət edən idarə və təşkilatlar səyyar həkim briqadaları ilə təmin olunurlar. Real TV-nin əməkdaşlarına da ikinci doza peyvənd məhz bu üsulla vuruldu. 100-dən artıq əməkdaş ikinci doza peyvəndi qəbul etdi. Bəşəriyyətin baş bələdçilə mübarizə tədbirləri davam edir və bu koronavirusa görə ilk dozanı vurdurmuşduq, heç bir əks təsir olmadı. İndi gördüyünüz kimi ikinci doza vurulur və əks təsir yoxdur. Özümü rahat istəyirəm və düşünürəm ki, hər kəs peyvənd mütləq şəkildə vurdurmalıdır. Bu bizim həm özümüz üçün, həm cəmiyyət üçün faydası var. Özümü çox yaxşı hiss edirəm və hər kəs də peyvənd olunmağa çağırıram. Çünki artıq pandemiyanı sonlandırıb normal həyata qayıtmağın vaxtıdır. Qeyd edək ki, əməkdaşlara Sinovac şirkətinin istehsal olan CoronaVac vaksini vuruldu. Hazırda ölkədə CoronaVac, AstraZeneca və Sputnik V vaksinindən istifadə olunur.